Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində xoş gördük sizləri. Bugünkü mövzumuz Azərbaycan operetta janrına həsr olunub. Mən istərdim ilk olaraq sizə qonaqlarımızı təqdim edək. Əməkdar incəsənət xadimi, Azərbaycan Televiziyası və Radiosunun Niyazi adına Simfonik Orkestrin bədii rəhbəri Nazim Hacıəliyev. Nazim müəllim, salamlayıram sizi, salam, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Əməkdar artist Nadir Xasiyev, Nadir müəllim, salamlayıram sizi də. Çox sağ olun. Eləcə də əməkdar artist Nərgiz Kərimova və Eleonora Mustafayeva, Akademik Musiqili Teatrının aparıcı salistlərindən olan. Salamlayıram sizi. Azərbaycanımızda təbii ki, bu günləri mədəniyyətimizin müxtəlif janrları inkişaf edir. Biz əgər tarixə nəzər yetirsək, əsası təbii ki, Üzeyir bəy tərəfindən qoyulmuş Ər-Arvad, daha sonra Arşın Mallan operettasında məhz 40-cı illərdən sonra artıq operetta janrı daha da çox inkişaf etməyə başladı. Mən istərdim, Nazım müəllim, ilk olaraq siz uzun illər, hər birimiz biz bilirik ki... Uzun illər deyəndə ki, 25 il baş dirijor idim. Bəli, bəli. Və hardasa ümumi hesabda 35 il işləmişəm mən bu teatrda. 35 illik tarix az bir tarix deyil və mən istərdim ki, bu janrın ümumiyyətlə Azərbaycanda ənənələri haqqında siz daha ətraflı danışasınız. Bilirsiniz, ola bilər ki, mən yeganə dirijoram ki, Üzeyir bəyin 3 dənə operettası, Ər-Arvad, O olmasın, bu olsun və Arşın Mallanın quruluşu dirijoruyam. Yəni, mənə nəsib oldu bu və bu səhnədə, bu ifaçılarla bir yerdə bu tamaşanı qurmuşam. Yəni, musiqi cəhətdə. Siz bilirsiniz ki, operetta çox çətin janrdır. Siz özünüz də burada işləmişsiniz böyük bir müddət. Həm oxumaq lazım, həm oynamaq, həm rəqs eləmək, həm danışmaq. Bunu hər bir aktor tutar ki, lap gözəl səslə ola bilər, amma bacarmasın bunları eləmək. Onda bu, təbii ki, bu səhnəyə yaranmır. Ola bilər ki, danışa bilərsən, oxuya bilməzsən. Bu da yaranmır. Deməli, hamısı bir bütün cəhətlər, ən yaxşı cəhətlər burada toplanır salistlərdə. O vaxt mən işləyəndə mən fəxr edirdim ki, mən bu teatrda işləyirdim. İlk tamaşam mənim Hicran olub. Təsəvvür edirsiniz? Hicran. Deməli, artıq mən tələbə idim, 3-cü kursda oxuyurdum və məni bura dəvət elədilər. Dirijor kimi sınaq müddətinə. Və təklif elədilər, Emin Sabitoğlu rəhmətli, Allah rəhmət eləsin, sağ idi. Təklif elədilər ki, Hicranı aparım. Artıq Hicran sevimli bir tamaşa idi. Onu hamısı bilirdi. O tamaşanı aparandan sonra təsəvvür edirsiniz, 3 dənə qarifey, yəni mən 3 dənə qarifey deyirəm, Nəsibə xanım, Siyabuş Aslan, Hacıova Bağırov o tamaşada oynayır və gənc dirijor gəlib teatra sınaq kimi tamaşanı aparır. Bunun spefkaları var, bunun məşqləri var və dönə-dönə hamısı üçü, Allah onlara rəhmət eləsin, oğlum darıxma, yaxşı olacaq. Oğlum darıxma, yaxşı olacaq. Yaxşı olacaq, 25 il baş dirijor işlədim, 35 ildə dirijor işlədim. Yəni, mən bu böyük sənətkarlarımıza minnətdaram. Bilirsiniz, gəncləri geri sevəsən, gəncləri geri yol verəsən. Mənə nəsib oldu o yolu keçmək, bunlarla bir yerdə. İndi deyirlər ki, albomdur da, indi evdə oturursan, baxırsan və görürəm kimlərlə mən işləmişəm burada, hamısı Allah rəhmət, əmi İmam Verdi Bağırına, Dadaşına işləmiş, Mobil Əhmədovna işləmişəm, Rus bölməsində Larisa işləmişəm, Vinogradov vardı, Allah rəhmətli, Bajenov vardı, Sabir Sultan, yəni kimləri görüb bu səhnəyə? Saysız sənətkarlarım. Və mən çox xoşbəxtəm ki, mən burada çalışmışam. Və indi gələcəyi də inşallah uğurlar arzulayıram bu teatra. Mən də çox xoşbəxtəm ki, mən maestrana neçə illərdir bir səhnədə işləmişik və Nazim bəy çox tələbkar bir dirijor idi və indi də elədi və çox gözəl bir dirijor, profesional, yüksək səviyyədə profesional dirijordur və həmişə bu illəri mən çox böyük sevgi ilə yadıma salıram və mən şadam ki, belə bir profesional insanın mən öz birinci addımlarımı bu teatrda məhz sizlər eləmişəm. Yadımcadır gələndə Nərgiz xanım. Rəhmətli atası teatra getirmişdi. Gözəl, görkəmli rejissorumuz Faiq Zöhrəbov. Bəli, Allah rəhmət eləsin. Nadir müəllim, Azərbaycan operetta janrı həqiqətən çox özünə məxsus bir janrdır. 20-ci əsrin artıq 40-cı illərindən başlayaraq Azərbaycan bəstəkarları bu janra daha çox məhəbbət göstərdilər.
Mən xatirimdədir, mobil müəllimin 70 illik yubileyində bizim devrimizin büyük bəstəkarı mərhum Vasif Adgözalovun çıxışı. O deyir ki, biz bəstəkarlar bilirdik ki, burada Mobil Əhmədov var, Şəfiqə Qasımova var, fərz edək, Lütfiyə Səfərova var. Onların səsinə nəzərə tutub biz o mükəmməl ariozaları, ariyaları, duetləri, kvartetləri yazırdıq. Həqiqətən də operetta janrında ifa etmək çox müşkül bir məsələdir. Ən əxsus vokalçı üçün, yəni klassik vokal ifaçı üçün, yəni yəqin ki, xanımlarımız da bunu təsdiqləyir. Çünki pozisiya söhbəti var. Yəni danışdığın pozisiyada oxumaq, oxumaqdan sonra yenidən hərəkət eləmək. Sən burada oxumalısan da, danışmalısan da və elə vaxt olur ki, baş qəhrəmanın ariyaları olur ki, sən orada mükəmməl klassik ifa təqdim eləməlisən, özü də mikrofonsuz. Mənim teatra gələndə artıq 99-cu il idi. Siz artıq peşəkar fəaliyyətiniz var idi. Baş qəhrəman obrazlarını ifa edirdiniz. Sizinlə yanaşı Bəhrəm Əliyev də ifa edirdi. Və hər zaman da sizə belə xüsusi hörmətlə, belə məhəbbətlə yanaşmışam, yanaşıram da sizin yaradıcılığınıza. Və onu da qeyd edeyim ki, hörmətli tamaşaçılar, bildiyiniz kimi bəzi tamaşaçılarımız bilir, Nadir müəllimin ailədə hər iki oğlu onun sənətini davam etdirir. Və Səməd Xasiyev teatrın aparıcı salislərindəndir. Və bu da hər bir ataya nəsib olan bir şey deyil ki, sizin sənətinizin davamçıları var. Eyni zamanda Elay sizin oğlunuz da gözəl səsi var, o da gözəl ifa edir. Siz özünüz Bakı Musiqi Akademiyasından məzun olmuşsunuz, mərhum Elmira Xamın tələbəsi olmuşsunuz, klassik vokal janrı üzrə təhsilinizi bitirmişsiniz. Mən istərdim ki, bu janrın mürəkkəbliyi haqqında danışasınız və teatra gəlişiniz. Buyurun. Ramil müəllim, çox sağ olun. Xoş sözlər üçün və dəvətiniz üçün çox minnətdaram. Mən də 30 ilə yaxındır ki, bu teatrın səhnəsində bizim böyük bəstəkarlarımızın əsərlərində bir aktyor, vokalçı olaraq iştirak edirəm. Əlbəttə ki, bizim böyük, siz qeyd etdiniz, Dahi Üzeyir bəyin əsərlərindən biz, necə deyərlər, öz sənət taliyimizi müəyyənləşdirmişik və o əsərlərdə biz böyümüşük. Böyük yazışı Gabriel Garcia Marquez'in bir sözü var, o Nobel mükafatçısıdır. Deyir ki, təbiət yer üzünü bəzəmək üçün kütlə içərisindən onlarla dahilər getirir. O dahilərdən biri də məhz Üzeyir bəydir. O təkcə şərqdə opera sənətinin, operetta sənətinin, musiqi, komediya janrının, hətta mahnı janrının müəllifi olmağa yanaşı, eyni zamanda Azərbaycanda böyük mədəniyyətin inkişafında misilsiz bir rol oynadı. Və təbii ki, ondan sonraki dövrlərdə siz qeyd edirsiniz ki, 40-cı illərdə məhz bu janr daha da inkişaf elədi. Əlbəttə, məhz Üzeyir bəyin məktəbini keçərək, çünki 1913-cü ildə Arşınmalının aprettası sırf aprett olaraq yazıldı. Əlbəttə, o olmasın, bu olsun da, ər və arvat da, o da o istiqamətdə olan əsərlərdir. Amma musiqi baxımından əlbəttə ki, Arşınmalının aprettası daha, əlbəttə, daha yüksək səviyyədədir. Bariz nümunədir. Bəli, bariz bir nümunədir. Bəli. Və mənə nəsib olub ki, bu 30 il ərzində böyük insanlarla, böyük sənətkarlarla mən çiyin-çiyinə işləmişəm. Əlbəttə, bunun şahidi elə maestro özüdür. Çünki mən teatra gələndə maestro bizim baş dirijorumuz idi və Nəcis xanım qeyd etdi ki, çox tələbkar bir insan idi. Doğrudan da, yəni onun üzə gəlmənin özü bir dirijor, aktor, vokalçı bir çətinlik yaradırdı, açı deyim. Mən deyilə o 90-cı ilin əvvəllərindən, 92-dən gəldim, yavaş-yavaş. Deməli, o əsərlərdə Hicran tamaşasında Orxan obrazını ifa etdim. Nadir müəllim Sumqayıtdan gəlmiş. Mən Sumqayıtdan gəlmişdim. Mən 10 il dram teatrda işləmişdim, amma mən İncəsənət Universitetinin musiqili komediya aktyorluğu şöbəsini bitirmişdim. Və mənim taleyimə nəsib oldu ki, böyük sənətkarlar mən burada gördüm. Mobil Əhmədov kimi böyük bir sənətkar. Yəni, bu teatrın tarixində vokalçılar çox olub. Ondan əvvəl də Kamal Kərimov burada işləyib. Amma etiraf edək ki, Mobil Əhmədov qədər sənət yükü olan, ifaçılı bacarığı olan, yəni milli koloritdə oxuyan bizim vokalçımız olmub və indi də yoxdur. Biz gözəl aktyorluğa da. Bəli, onun həm o böyük aktyor idi. Çox gözəl aktyor idi. Mən ondan
çok öğrenmişim. O aynı zamanda benim de ustalığımdı. Elbette ki Siyavuş Aslan, Hacıba Bağırov, Zemfira Hanım Gulyeva, Allah rahmet eylesin. Onu indi çok insanlar tanımır ama Arşın Mallan filminde Gülçöhre'nin məhz Zemfira Hanım'ı yapıyordu. Ofeli Aslan. Ofeli Aslan. Burada böyük sənətkarları mən gördüm ve yavaş yavaş adaptasiya oldum məndə və təbii ki ondan sonra rəhmətli Mobil müəllim mənə məsləhət gördü ki Süleyman Ələkçər olan bir yerdə ki sən eyni zamanda konservatoriyada oxu, orada təhsil al. Dedilər ki orada ola bilsin sənə səs verməyəcək amma oranın o divarların ab-havası, orada bülbülün səs yaddaşı var, orada kimlər dərs deyib, kimlər oxuyub, onun özü bir məktəbdir. Və mən təzədən 94-cü ildə ora daxil oldum və 98-ci ildə bitirdim. Və indi hal-hazırda o necə deyirlər öz yaradıcılığımı davam etdirirəm. Ay adam kim var orada? Hay atından. Hay bu böyle sanatoryada bir adam tapılmır ki sana hay versin. Amma məvacı vaxtı bala daranmış arı kimi cümurlar üstümə. Təyindimə yadı neyimi? Elə bil bu təsərrüfat müdürünün canı candı. Ay adam kim var orada? Doktor da Şamirov. Cəmal. Gəmər. Cəmal. Ne oldu sanatoryanın başına götürürsün? Neyim Gəmərcan? Her defa sen görəndə ürəyim nana yarpan kimi əsir. Artıq 97-98-ci ildə bu teatrın Əli Şlembranski tərəfindən o vaxtlar o təmir olundu və yenidən əsaslı belə təmirdən sonra açılışı oldu. Siz təsəvvürünüzə gətirin ki, mən də balaca bir uşaq idim. O zamanlar 12-13 yaşım var idi belə. Mən gəlib bax bu 3-cü, 4-cü sırada əyləşirdim, sizi seyr eləyirdim. Nazim mənim də dirijorluq eləyirdi. Allah rəhmət eləsin xanım Qafarova, Əzzağa müəllim idi, bəli, ifaçılardan, Elçin Əminov, yəni Nəğməli Könül tamaşasından danışıram. Məhz o operetta məndə bu janra məhəbbət yaratdı. Bax, bir operetta, Ziyad xan, bəli, bəli. Siz təsəvvürünüzə gətirin, bir operetta Nəğməli Könül məndə bu janra məhəbbət yaratdı. Yəni, mən bəlkə də ifaçı olmayacaqdım, bəlkə də mən başqa sahib, çünki dəqiq elmləri yaxşı oxuyurdum. Məhz Mobil müəllimin orada ifa etdiyi Kərimin ariyası, sizin ifa etdiyiniz o ariya, hansı ki pərdənin önündə, super pərdənin önündə ifa edirsiniz və orkestrın gözəl, əzəmətli ifası,
Yəni bayaqları siz dediniz, o illərdə biz həqiqətən o artistlərə, o aktyorlara bilirsiniz necə ali bir səviyyədə baxırdıq. Ona görə bir operetta mənim həyatımda şəxsən belə bir rol oynadı ki, mən sevdim, mən bu janrı başladım sevməyə və mən artıq bununla başladım ciddi məşğul olmağa. Mən birinci nəğməni könüllü aparmışam. O bax Hədicə Abbasov oynayırdı. 80-ci illərdə. Bəli, mənim həyat yoldaşı. Yəni orada Əzzağı idi. Bağban oynayırdı. Mən Xanlar Muradov adını deyirdim. Xanlar Muradov, ay sağ ol. Sonra mobil oxuyurdu. Bəli, Kərimi. Nəsibə xanım Zeynalova, yəni qabaqları aktrisa idi səhnədə də. Yəni belə deyir, mənim sesim yoxdur. Benim dilimin bir də mayası, bir də mənim sesim oxumaq. Yəni onu nəğməli könlümə aparmışam və bu səfərdə aparanda yeni quruluşdur. Yəni ki, o tam başqa dövr, amma problem yoxdur. Yəni gələcəkdə də olacaq. Təbii ki, onlar öz yerini tutub, indikilər öz yerini tutur, gələcək öz yerini tutacaq. Amma yəni bu tamaşanın birinci quruluşu mən olmuşam o vaxt və baxırdım bu səhnəyə, aparmışam bu tamaşanı. Bəli. Və Emin mənim ündə həmişə otururdu, baxırdı, çünki çox sevirdi bu tamaşanı Emin mənim. Bəli, o doğrudan da mən sizə deyim ki, Azərbaycan bir musical bir əks etdirən bir bəli. İşıqlar oynayırdı baletlərlə. Yəni 90-cı illərdə o yaranmış ikinci quruluş mən sizə deyim Azərbaycan teatr məkanında Allah rəhmət eləsin Yusif Əkbərov, o quruluşçu rejissoru idi. Çox maraqlı da təqdimat oldu. O devirdə belə lazer işıqların səhnədə oynanılması, xanım Qafarovanın gözəl ifası mən deyərdim ki, bir yeni bir abuhava gətirir. Getdilər uşaqlar. Çox gözəl getdilər. Getməyinə getdilər amma qanımı qaraldıblar. Mən onlarda təqsir görmürəm. Təqsirim hamısını səndə görürəm. Məsələni büyükü günə qədər uzatmasaydın. Axı mənim yanımda kimin nə ixtiyarı var idi sən? Güldən abi söz. Valla sən mənlə xoşbaxt olacaqsan. Billah xoşbaxt olacaqsan. Ana məndə, dədəm məndə, beş otaqlı mənzillər, bizdə, üç dənə maşın, əşi, nə bilim. Anam deyir ki, bilmirəm. Bu həftənin axırına qədər elçiləri yolluyorum. Dədəm də dedi ki, Kerim. Bir aya sizə dedi, Gülistanda bir toy vurum səsi, haradan gəlsin? Kərim, qulaq as, mən sənə inanıram, amma biz bir-birimizi hələ yaxşı tanımıyoruz. Kərim, əgərə, həyatda yol keçmişəm, yüreğimin hədəmi. Kerim, ben sana inanırım.
Nərgiz xan, sizlə biz bir yerdə çalışmışıq. Sizin özünə məxsus səs kolorettiniz var. Və biz 2006-cı ildə sizinlə Şixəli Qurbanov və Süleyman Ələsgərovun Milyonçunun Dilənçi oğlu operettasında daha sonra müxtəlif tamaşalarda da bir yerdə ifa etmişik. Siz artıq neçə illərdir ki, məhz baş qəhrəman obrazında özünə məxsus ifalarınızla tamaşaçılara təqdim edirsiniz. Eyni zamanda çox sevinici bir haldır ki, bu ənənələrə siz uşaqlıq illərindən yiyələnməsiniz. Çünki mərhum bayaqları biz qeyd etdik, atanız sizin uzun illər teatrda çalışıb və siz uşaqlıq illərindən bu teatr ənənələrini bilirsiniz. Bugün bu teatr tarixində siz keçmiş ifaçılarla indiki ifaçılar arasında bu körpüdə nə fərqləri hiss edirsiniz? Bilirsiniz, mən bu teatrla artıq 18 ildir öz həyatımı birləşdirmişim. Bəli. Və 2003-cü ildə rəhmətli atam dedi ki, bəs mən belə bir tamaşanı qurmaq istəyirəm. Ramil mənim qonşumdur. Klassik bizim Rauf Hacıyevin tamaşası. Və baş qəhrəman qız oldu Nərgiz. Və mənə belə bir təklif elədi ki, istəyirəməz sən onu oynayasan. Və mən əlbəttə ki, böyük bir məmnuniyyətlə razılıq verdim. Və 2003-cü ildə mən artıq bu teatrda fəaliyyətə başladım. Bəli, fəaliyyətə başladım. İlk addımları qoydum bu səhnədə. Və əlbəttə maestroda çox böyük zəhməti var. Oldum, bəli, bəli. Ondan qabaq məndə həm konsertlər var idi, mən solo konsertlərdə ifa eləmişəm. Amma aktyor kimi səhnəyə mən çıxmamışam. Yəni ki, siz necə gözəl vurguladınız. Bu teatrın öz qanunları var. Sən həm oxumalısan, həm rəqs eləməlisən gözəl, həm də danışmalısan aktyor kimi. Aktyor sənəti də səndə yüksək səviyyədə olmalıdır. Və bu çox çətin bir məqsəddir və illərcə insan təcrübə yığa-yığa gəlir belə nəticələrə. Mən bu teatra gələndə bu bir ailə kimi bir kollektivdir və məni çox gözəl qarşıladılar. Artıq mən birinci dəfə baş qəhrəmanı oynamaq biraz çətindir. Məsuliyyətlidir, bəli. Bəli. Və sənə belə baxırlar, necə yəni sən bu məsuliyyətdən çıxa bilərsən, cavan qız. Amma mənə də çox dəstək oldular. Həm aktyorlarımız çox kömək edirdilər mənə. Və rəhmətli Həcibaba müəllim deyirdi ki, Nərgiz, biraz yəni ki, səni orada eşidilmir, sən danışandı. Mən də belə biraz səsim nazik danışandı, deyə utanırdım. Birinci bəli, tamaşalarda və belə yavaş-yavaş mənim üçün bu teatr doğma oldu. Doğma artıq oldu, bağlandınız bu teatra. Bəli. Və indi tamam başqa gözlərlə artıq baxıram bu teatra və çox doğma bir teatrdır mənim üçün. Bax belə. Təşəkkür edirəm sizə. Azərbaycan Akademik Musiqili Teatrın eyni zamanda truppa heyətində Rus truppası da, Rus bölümü də fəaliyyət göstərir. Bu da teatrın özünə məxsusluğundan xəbər verir. Çünki bu truppanın yaşaması, onun inkişaf etdirilməsi, onun proqram siyasəti, repertuar siyasəti, özür istəyirəm, çox zəngindir. O zamanlar mənim yadımdadır ki, Silva, Bayadera... Silva, Bayadera, Vüsyola Dava, Cigan Premier... Bəli, bəli, bəli. Hamısı mən burada qurmuş xəmişidir. Bunlar, yəni bu ənənələr... Burada gedir bu. Bu ənənələr davam etdirilir və mən bilirəm ki, siz eyni zamanda teatrın Rus bölümündə də fəaliyyət göstərirsiniz. Bəli, hər ikisi bölümündə. Bu özü də bir çətin bir məsələdir. Mən, Fərid Əliyev və İnarə Babayeva biz bir gündə gəlmişdik Elena Xanım 99-cu ildə. Həqiqətən də məsuliyyətli bir an idi. Çünki operetta teatrı bir məktəbdir. Operetta teatrında kim çalışıbsa, o növbəti illərdə opera teatrına gedirsə, o artıq onun aktyorluq qabiliyyəti, onun sözlə işləmə mədəniyyəti, ifa zamanı, böyük bir aryanı ifa edən zaman sən onun bütün o obrazdan doğaraq sən onu verməlisən də, o daxili dramaturgiyanı sən onu da mütləq verməlisən. Yəni, bir sözlə demək istəyirəm ki, operetta janrı həqiqətən çox çətin bir janrdır. Biz bu yaxınlarda Azərbaycan Vokal Şarı Festivalını
təqdim etdik. Mən fürsətdən istifadə edib sizə təşəkkürümü bildirirəm. Çox gözəl günlər. O layihədə çox sağ olun, iştirak etdiyiniz üçün və çox yüksək peşəkarlıq nümayiş etdirdiniz. Eyyənur xanım, siz, mən bilirəm ki, artıq müxtəlif repertuarda ifa edirsiniz və uzun illərdir ki, Azərbaycanın klassik vokal janrına gözəl töhfələr təqdim edirsiniz, uğurlar diləyirəm. Teatrla bağlılığınız və sizin üçün operetta ifaçılığı nədir? 95-ci ildir. Biz sizlə filarmoniyada, yadınızdadır, biz sizlə orada tanış olmuşduq. İncəsənət gimnaziyasında, deməli, Arşın Malalanı. Bəli, bəli, ifa edirdiniz. İfa edirdim. Gülçöhrəni. Bəli. Ora çıxmağım çox maraqlı olmuşdu, həmin o filarmoniyada çağırmışdılar o İncəsənət gimnaziyasına, əsasən də bu Gülçöhrə partiyasını oxumaq üçün. Bu tamaşa 2 il hazırlanırdı, Gülçöhrəni istəyirdilər ki, bunu uşaq oxusun, yəni bunu profesional vokalist çağıra bilərdilər, amma istəyirdilər ki, bunu məktəbli qız oxusun. Belə. Bəli. Mənim o vaxtı 14-15 yaşım var idi. Bəli. Həmin bu Arşın Malalanın quruluşçu rejissoru Tofiq Tağizadə idi. Mən o vaxtı düzünü desəm, dərk eləmirdim bəlkə də. İndi dərk edirəm ki, xoşbaxtlıqdır ki, mən belə bir insanla işləmişəm. Sonra Ənvər Abluç həmin bu tamaşanı bizlə hazırlayırdı. Düzünü desəm, mən o vaxtlar Rusiyadan gəlmişdim də, danışa bilmirdim Azərbaycan dilində. Onlar sizə dəstək oldular. Dəstək oldular, işlədilər. Tofiq müəllim məni çox o vaxtı düzünü desəm, yaxşı mənada incidirdi. Deyirdi ki, danış, utanma, danış. Mən də heç danışmırdım, heç. Təzə gəlmişdim, bilmirdim. Öyrətdilər, çalışdım, öyrəndim, oxudum, vuruldum. Bu sənətə vuruldum. Yəni, mən düzünü desəm, o vaxtacan mən musiqi məktəbini qutarmışdım. Yəni, fikirləşirdim ki, bəlkə konservatoriya, bəlkə pianist, amma oxumağı yox. Oxumağı mənə Arşın Malalan operettası belə sevdirdi də. Bəli, bəli. Sonra isə konservatoriya bildiyiniz kimi. Sonra bura işə gəldim 2006-da. Bu teatrda birinci mənim işbirliyim Faik müəllimlə oldu. Mən birinci bura gələndə mənə dedilər ki, əsas Nazim müəllim, əsas səsdir. Nazim müəllim, hə desə işin düzəldi. Ay Allah, mən elə təsəvvür edirdim ki, Nazim müəllim necə olacaq, necə oxudum. Nazim müəllim də bilirsiniz, başa düşmək olmurdu. Hə, yox, başa düşmək olmurdu. Yəni, çox ciddi, çox... Hə, gələrsiz. Hə, başlayın. Nazim müəllim çox ciddi idi, çox belə... Elə dedikləri kimi də çox bizə, necə deyim sizə, ciddi münasibət görsədirdi. Tələbkar idi. Yəni, mən bilirdim o niyə görə. O tək deyirdi ki, hə, bunun səsi var, baxaq, görək. Hələ bu aktorski nə inəyəcək, mən başa düşdüm niyə. Niyə görə? Faik müəllimlə işlədik. Faik müəllim çox bir qısa zamanda, talələr qovuşanda məni işə götürdülər. Deməli, mənə vaxt qoydular ki, bir aydan sonra oynayırsan, səhnədəsən. Faik müəllimlə gecə gündüz işlədik. Bir aya, deməli, bu tamaşanı verdik. Deməli, ilk tamaşanız sizin Talələr Qovuşanda oldu. Birinci, ikinci Milyonçun Dilənçi oğlu. O da mənlə ifa elədiniz və çox gözəl ifa elədiniz. Təşəkkür edirəm. Mənim yanımda da Eliyanora gələndə, o çox yaxşı yadındadır. Çünki o vaxt Xazbaba rəhmətli bir az narsaz idi, evdə otururdu. Yəni, işə bir müddət gəlmirdi. Dedim, ona yaxşı ərzə yaz, işə götürürük. Bu ərzə yazdı, bana dedilər ki, Hacıbov mənim həstə dedim, mən gedərəm yanına. Mən də həmişə onun yanında idim, rəhmətliyim. Dedim, Hacı mənim, götürək də. Deyəndə, Nazim, qoy gəlmişə. Dedim, inşallah çıxacaq sizə, amma qoy götürək, çünki tamaşa var da, qursun eləsin, eləyək. Evdə ola ola, Allah rəhmət eləsin, inanırdı, bilirdi ki, mən pis adam getirmərəm bura, yəni ki, səviyyəsiz adam olsun, yaxud da sesi olmasın, oynaya bilməsin, getirib və ona inanırdı mənə, dedi Nazim, o qız bugündən işlədir, get.
Dedim, mənə çox sağ ol. Hacı baban əlim məni axırıncı kimi ki işə götürdü. Ən axırıncı əmin ənə Allah'ın əlimin oldu. Bizim görkəmli bəstəkar Süleyman Ələsgərovun bu teatra verdiyi töhfələr də böyük olub. 12-13 aprettası onun burada nümayiş etdirilib. Özümüz bilərik, Hərən Öz Ulduzu, Milyonçun Dilənçoğlu, Ulduz aprettası, Harda Sanay Subaylı, Sevindi Qız Axtarır. Bəli, bunları çox sadalaya bilərik. Eyni zamanda Azərbaycan bəstəkarlarının yaradıcılığına nəzər yetirəndə biz görürük ki, misal üçün Əşrəf Abbasovun Gözəl Həyatım Mənim, Həyatım Mənim aprettası, Səndən Mənə Yar Olmaz, bəli. Zakir Bağrovun Qaynana aprettası, çox gözəl bir musiqi. Bütün bəstəkarlar bura hər zaman, hər zaman işləyirlər. Vasif Adıcıoğlu, Nənəmin Şahlıq Quşu, Hacı Xan Bir Dəqiqə, bəli. Soldan Hacıbəyevin Qızıl Gül. Onu deyirəm də, mən deyirəm, onu deyirəm də, vərəqlayanda baxanda görürəm ki, ay Allah, kimlərlə işləmişik burada? Mən qəribə gələn, mən o lent yazılarına qulaq asıram, özlə Nərgisəm, bu yaxınlarda mən deməli bir film hazırladım, Ustadımın Yolu ilə. Orada mən bir 8-9 aryalar ifa etdim, aprettadan aryalar, aprettə incilərindən. Mən sizə deyim ki, çox mükəmməl aryalardır, çox çətin aryalardır. Yəni, tisitura baxımından çətin aryalardır, əsərin orada belə xarakterik baxımından çox çətin aryalardır. Mən ona görə üzümü tutub gənc bəstəkarlara demək istəyirəm ki, bu janr həqiqətən də çox gözəl bir janrdır və düşünürəm ki, bizim gənc bəstəkarlarımız gələcəkdə də bu janra üst tutacaqlar. Çünki bugün teatr gözəl bir devrini yaşayır, çox gözəl abuhavanız var, yəni teatrda sağlam abuhava var. Aktorların bir-birinə mehriban olması, eyni zamanda dövlətimiz gözəl teatr sizə təqdim etdi. Cənab Prezidentin akademik status verməsi bu teatra inamından xəbər verir, mədəniyyətimizə qayğısından xəbər verir. Yəni, inanın ki, mən burada çalışmasam da, bu teatr akademik status aldığı zaman mən siz qədər sevindim. Çünki zamanında məni bu teatr yetişdirib. Mən hər zaman böyük qürur hissi ilə deyirəm, dünyanın ən inkişaf etmiş ölkələrində olan teatrların sırasında dayanır. Bu teatr çox gözəl bir teatrdır və bu teatrda çalışmaq da böyük bir fəxirdir. Böyük bir iftixardır, eyni zamanda məsuliyyətdir. Və siz də bu məsuliyyəti təbii ki, dərk edirsiniz, bilirsiniz ki, harada çalışırsınız və ölkəmizin musiqisinə, mədəniyyətinə şərəflə xidmət edirsiniz. Nadir müəllim, bir sualım da var sizə. Bu illər ərzində mən bilirəm ki, eyni zamanda solo ifaçı kimi də siz ifa edirsiniz. Necə ki, Nərgiz xanım bir neçə aryaları bizim elə zamanında Azərbaycan televiziyasının təşkil etdiyi Heydər Əliyev Sarayı'nda birgə bir neçə layihədə də siz də Nərgiz xanım da ifa etmişsiniz. Bunlar hamısı mütləq olmalıdır. Bugün bir ifaçı kimi, teatrda çalışan bir aktor kimi bu davam etdirirsinizmi bu yaradıcılığınız xəttinizlə? Bəli, bu istiqamətdə əlbəttə biz işləyirik. İndiki halda teatrın akademik musiqili teatr olması bir çox cəhətdən bizə imkanlarımızı artırıb. O nədir? Yəni, əvvəlki zamanlarda təbii ki, burada böyük sənətkarlar işləyiblər, musiqili komediya janrı, janrı bu olub. Amma indi hal-hazırda bu akademik musiqili teatrın olması bizə imkan verir ki, həm milli aprettalar, musiqili komediyalar və eyni zamanda dünya deyək ki, aprettə inciləri burada ifa olunsun. İlə bu yaxın zamanlarda, daha doğrusu pandemiyadan öncə burada Victor Hugo'nun Paris Notre Dame əsəri, deməli, o Paris Notre Dame'a ithaf adıyla Sami Qolbam quruluşunda biz o tamaşanı oynadıq. Burada bu dünya dəyərləri var bu tamaşada. Həm dramatik aktor oyunu var, həm oxumaqlarımız var bizim orkestrindən. Çox böyük belə həm üçdə diapazon tələb edən oxumaqlardır, həm də o oxumaqlar statik oxumaqlar deyil, hərəkətli oxumaqlardır. Yəni, yıxılaraq hərəkət zamanı obrazın xarakterini daha dəqiq ifadə etmək məqsədilə, yəni, tək statik oxumaq deyil. Bu, bizə əlbəttə imkan verir ki, biz daha da öz imkanlarımızı artıraq. Bəli, mən solo ifaçı olaraq tədbirlərdə, müsabiqələrdə iştirak eləmişəm.
Ve yine de bu fikrimde kalıram ve düşünürüm ki, indi biz yenice kaydırmışıq pandemiyadan ve düşünürüm ki, bizim hala karşıda zamanımız var ki, tədbirlərdə, konsertlərdə solo ifaçı olarak iştirak edelim. Mesela bizde elə əsərlər var ki, deyək ki, Səid Üstəmovun 5 manatda gəlin vaxtını mən o tamaşada maestronun rəhbərliyi ilə, dirijorluğu ilə mən belə ilk addımlarımı atmışdım o. Çox gözəl musiqidir. Orada mən qiyas oynayırdım və onun orada musiqilər o qədər gözəldir ki, o oradakı musiqilər ayrıca musiqi formasında sənindir. Qəlbimdə sən, məndə sən. Bəli, bunlar hamısı mən onu ayrıca bir solo əsər kimi ifa eləmişəm efirlərdən də. Və digər deyək ki, tamaşalarda olan özümüz bilərik, biz onu elə maestronun rəhbərliyi ilə sizin dəvətinizlə sarayda oxuduq, yaxşı da alındı. Yəni o tamaşalarda olan musiqilər eyni zamanda bizə solo ifaçı olaraq inkişafımıza da böyük təşəbbüs verir. Bəli. Və bu istiqamətdə əlbəttə ki, biz artıracağıq, hələ Allah ömür əta eləsin və qarşımıza qoyduğum məqsədlərə doğru gedək. İnşallah, Nadir müəllim, təşəkkür edirəm. Nərgiz xanım, istərdim ki, yaxın perspektivdə olan, repertuarınızda olan tamaşalar haqqında da danışasınız. Bilirsiniz, mən də vurgulamaq istəyirəm. Ümumiyyətlə, bizim operettalarının musiqiləri bütün dünyada çox böyük maraqla və sevgiyle qarşılanır. Niyə görə? Mən çox, siz bilirsiniz, festivallara dəvət alıram, beynəlxalq festivallarına və 19-cu il pandemiyadan qabaq 6 festival bir ildə, maşallah, o, mən samolyotdan düşüb, samolyotu minirdim və həmişə mənim çıxışım, əgər mən 2-3 əsər oxuyuramsa festivalda, haradasa, mən mütləq və mütləq öz Azərbaycan musiqisini ifa edirəm. Və inandırım sizi, məndən sonra həm festivalların qonaqları, yəni ki, mənim kolleqlarım, hansısa teatrların solistləri məndən xahiş edirlər bu notları. Onlar istəyirlər bunu ifa eləmək. Və mən böyük məmnuniyyətlə əlbəttə notları da verirəm. Artıq Qazaxıstanda, Belarusiyada, Ukraynada, yəni ki, Moldovada bizim notlarımız var. Ne gözəl. Və mən bəli və artıq bu musiqi orada səslənir. Və əlbəttə ki, siz soruşdunuz. Mən soruşdum, gələcək yaxın perspektivdə olan. Bizim çox gözəl perspektivlərimiz var teatrda. Hamısını açıqlamayacağım, amma bir tamaşadan danışacağım. Hansısa on karantindən qabaq artıq bizdə o hazırlıq prosesindeydi, bəli. Olmuşdu. Sonra bizdən asılı olmayaraq belə oldu. Bizdə gözəl bir tamaşa caz versiya. Ostrovskinin gözəl bir klasik əsəri və hamısını danışmayacağım. Sadəcə istəyirəm ki, tamaşaçılar bunu görəndə afişada gəlsinlər və çox maraqlı bir iş alınacaq. Yəni, mən oynayan tamaşada. Siz bizi də dəvət edərsiniz. İnşallah. Çünki çox gözəl qeyd elədiniz, Nərgiz xanım. Bayaqları Nadir mənim də qeyd elədi. Akademik musiqili teatrın statusunun olması zəminlik verir ki, siz dünya klasik nümunələrinə müraciət edəsiniz. Siz gələcəkdə hər hansısa bir operanı da səhnələşdirə bilərsiniz, baleti də səhnələşdirə bilərsiniz, müzikallar da qoya bilərsiniz. Mono status buna imkan verir, mono baletlər də qoya bilərsiniz, mono opera da qoya bilərsiniz. Yəni, bu artıq sizdə məhdudiyyət yoxdur. 30 bundan qabaq bizim teatrda 5 manatlı gəlin tamaşası qoyulmuşdu və mən orada qiyas obrazını ifa eləmişdim maestronun dəstəyi ilə. Yaxşı tamaşıydı. Orada bizim böyük sənətkarımız Səhvuş Aslan iştirak edirdi. Və elə insanlarla, elə sənətkarlarla səhnədə olmaq və tərəf müqabili olmaq özü böyük bir məktəbdir və həm də böyük məsuliyyətdir siz deyən kimi. İndi həmin tamaşa yenidən bizdə artıq hazırlanıb. Sadəcə pandemiya olduğuna görə biz ona ara verdik və yaxın zamanlarda yenidən qayıdacaq. İndi həmin obrazı, qiyas obrazını Səməd oynayır. Mən Kəbli Hüseynəli obrazını oynayıram. Artıq yaşlı da Səhvuş Aslan o zamanlar obrazı oynayır. Bu da bir xoşbəxtlikdir, Nadir müəllim. Sizin davamçınız, sizin rolünüzü ifa edir. Vaxtıykən siz bu rolü ifa etmişsiniz. Və o da bizim Azərbaycan operetta janrında klassik nümunələrdən sayılır. Mən düşünürəm ki, gələcəkdə də bu operettalara
qayıtmaq mənə elə gəlir məqsədə uyğun olar. Çünki o mövzular gözəldir. Orada musiqilər çox maraqlıdır. Bəli və gələcək üçün çox belə nümunəvi bir iş olar. Eleonora xanım, siz eyni zamanda klassik ifaçı kimi daha öncəki festivalımızda da ifa etmişdiniz Azərbaycan Vokal Şəhri Festivalında və eyni zamanda biz 98-ci ildə sizinlə solo konsert də ifa etmişdik, bəli, Arqan Musiqi Zalında. Yəni bizim sizinlə dostluğumuz uşaqlıq illərindəndir və hər zaman da siz elə erkən yaşlarınızda da sizin səsinizin gücü, səsinizin kaloriti, özünə məxsusluğu, diksiyası hər zaman seçilirdi. Bəs yaradıcılıqda bir ifaçı kimi, operetta ifaçı kimi nə düşünürsünüz? Operetta janrı çox çətin janrdır. Demək istəmirəm ki, yəni operadan çətindir, ya müqayisə eləmirəm. Sadəcə olaraq demək istəyirəm ki, səs hər şey deyil. Çoxsu fikirləşir, operetta, opera, səslə burada işləmək mümkündür. Yox, elə deyil. Siz dediniz ki, səsin gücü var, öz tembri, öz gözəllikləri var. Amma aktyorluq, işləmək, hər zaman üzərində işləmək, diksi, danışanda aktyor gərək zalda eşidilsin. Yəni, oxuyan aktyorlar o demək deyil ki, elə danışmaq qabiliyyətləri var. Elə çox vaxt olur ki, bu yaxınlarda da bunu gördüm mən, bir daha özüm üçün sübut oldu bu. Səsdə bir insan çox gözəl oxuyur, çox gözəl oxuyur, çox gözəl bir səsi var, amma tamaşa verdilər ona, yəni özünü doğrulda bilmədi. Niyə görə? Danışıq qabiliyyəti, aktyorluq yoxdursa, yəni səslə bu zalı, bu tamaşaçını aldatmaq olmayacaq. Bax belə, ona görə də hər zaman mənə elə gəlir ki, operetta janrında işləyən aktyorların üzərinə iki qat məsuliyyət düşür. Oh,
bu illər gəldikcə daha da insanın beyni, zihni təkamülləşir, daha da fəlsəfi baxımından daha da sən müdrükləşirsən, o səsin də elə müdrük bir səslənməsi olur. Fərz edək, bəzən gənclər 18 yaşında Kanyon aryasını ifa edəndə mən onu qəbul edə bilmirəm. Və yaxud Atellanı oxuyurlar 25 yaşında, 30 yaşında mən onu qəbul edə bilmirəm. Mən demirəm bu ki, bu pisdir. Amma hər yaşın özünün bir dramatik bir yaşı var. Məsəl üçün Toskanı 18 yaşında oxumaq, bu biraz gülüncdür. Bəli, sual altındadır. Bəli, yox, nadir mi? Maestro, siz de yayın təsdiqləyərsiniz. Mən cavan kör oldu süzsüz. Bəli, təşəkkür edirəm. Bəli, minnətdaram sizə. Çox sağ olun, da sizinlə bir yerdə ifa eləmişik. Vaqifə baxacağım. Bəli, minnətdaram. Mən sizə təşəkkür edirəm. Sizin bu gözəl, müsbət auranıza görə, sizin xidmətinizə görə təşəkkür edirəm. Çünki siz bugün ali bir sənətlə məşğulsuz. İncəsənətə məşğul olmaq, mədəniyyətimizə töhfə vermək həqiqətən də ali bir sənətdir. Bugün hərgah ki, siz tamaşaçılar qarşısında sizin bir ifanız insanları həm kövrəldib, həm onları güldürə bilirsə, demək ki, siz ali sənətlə məşğulsuz və buna görə bir vətəndaş kimi sizə təşəkkür edirəm. Həmişə rejissorla dirijorların burada bir hadisa toqquşurlar. Nə lazımdır? Səs yoxsa oynamaq? Həmişə ömür boyu bu teatrda belə olur. Yəqin belə də gecəyik. Mən bir şey deyim, yəni bu mənim fikrimdir. Arşın malalan gedir. Əskər. Çıxır, gözəl danışır. Gözəl, belə nə istəyirsən. Tekst yaddan çıxsa, tutar ki, yadından çıxsa iki cümlə, üç cümlə. Bunu əvəz eləsə başqa ilə hiss eləyərsiniz? Yox, cəmaat yox. Oxuyanda gələndə çaxsa, xaric oxusa hiss eləyəcəksiniz? Əlbəttə, əlbəttə. Çətinliyi də. Bax, gördünüz, dirijor həmişə. Eşq olsun sizə. Ola bilər. Buyurun, Nadir müəllim, əlbəttə, buyurun. Mən bunu çox səmimi deyirəm və heç bir qüvvə mənə qeyri-səmimi söz deməyə məcbur edə bilməz. Açın, mən bu verilişi izləyirəm. Çox yüksək səviyyədə, professional səviyyədə və sizin, necə deyərlər, gözünüzü açıb teatr səhnəsində böyüməyiniz. Sağ olun. Və o bizim məşhur əsərlərdə aktor kimi, vokalçı olaraq iştirak eləməyiniz və biz tamaşalarda həm tərəf müqabil olmuşuq, həm birbirimizə dublör olmuşuq. Yəni, bilirsiniz, bu, artıq bu sənətin incəliklərini çox gözəl bilirsiniz. Və onun üçün də yaradıcı insanlarla belə həm söhbət olmaq və sənətin ən incə məqamlarını xalqa çatdırmaq və sevdirmək bu olduqca savab bir işdir, vacib bir işdir ki, bu janrı xalqı bilsin, eşitsin ki, necə gözəl bizim əsərlərimiz var. Çox sağ olun, mən sizə deyirəm, Allah sizə can sağlığı versin ki, bu tendensiyanı həmişə davam etdirəsiniz. Mən sizə təşəkkür edirəm. Bizi isə bir-birimizə bağlayan mədəniyyətdir. Növbəti verilişimizdə görüşənədək. Sağ olun, salamat qalın. Mən sənə yarışan deyil. Bilmirəm, amma xoşlanmışam. Xanım, görünür doğru deyiblər xanım. Qəlb qəlbi istər xanım. Mənə xanım deyil. Adı Gülçəhrə. Gülçəhrə? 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 Bəs necə eləyək ki, atan səni mənə versin? Atam, sən mənə atamdan istə. Verir mənə. Verməz, mən özgəsinə ərə getməyəcəyim. Səni atan zorla ərə verər. Zorla da getmərəm. Səni qaçırdarlar. Özümü boğaram. Allah eləməsin, xanım. İndiki belə oldu. Qoy mən yaxşı fikirləşim, bəlkə bir yol tapdım. İndi sən gedə də, bizi burada görsələr yaxşı olmaz. Get. Get, xanım. Xuda hafiz. Xudafiz. Xudafiz. Amma onu bil ki, sözüm sözdür.